Göl Milli Parkı ölkəmizdə su bataqlıq baxımından ərazisi ən böyük milli parklardan biridir və məhz bu milli park 2003-cü ildə təsis edilib. Məqsəd burada nadir və nəsli kəsilməkdə olan Azərbaycan Respublikasının qırmızı kitabına daxil olmuş, eləcə də Beynəlxalq Təbiəti Mühafizə İttifaqının qırmızı siyahısına daxil olmuş quşların mühafizəsidir. Burada eyni zamanda qırmızı kitaba daxil olmuş ceyran populyasiyası da var. Belə ki, 2010-cu ildən başlayaraq ceyranların tarixi arealara qaytarılması layihəsi çərçivəsində ötən müddət ərzində deməli 21 baş ceyran bu əraziyə, yəni Ağgöl Milli Parkının ərazisinə reintroduksiya olunub və son sayğıya əsasən isə onların sayı 78 başa çatdı. Bu o deməkdir ki, bu populyasiya artıq davamlı bir populyasiyadır. Eyni zamanda da hal-hazırda ceyranların balalama dövrü olduğundan çoxlu sayda dişi fərdlər bala gözləyirlər hal-hazırda. Eyni zamanda onu qeyd etmək istəyirəm ki, Ağgöl Milli Parkı su bataqlıq olaraq qeyd etdiyim kimi su bataqlıq quşlarının mühafizəsi məqsədinə yaradıldığından bu ərazi ornitofauna baxımından olduqca zəngindir. Sentyabrın ayının ortalarından fevral ayının axırlarına qədər bura çoxlu sayda belə deyim, son sayğın məlumatına görə isə bu il məhz 78 min quş burada qeydə alınıb və bunlar sentyabr ayından fevral ayına kimi təbii ki, burada kütləvi quşların miqrasiyası olur. Daha sonra martın sonlarından isə bir qismi burada yuvalamaq üçün, bala vermək üçün qalır. Digər fərdlər isə təbii ki, öz miqrasiyalarına davam edirlər.